Orç səvacib edildi ki, bəlkə təqvallardan olasız. Yəni bitişəsiz Allaha, Allah üçün yaşayasız, bəzənəsiz, kifeyliyəsiz. Men adra ke şehra Ramazan fə lem yuğfar la fə ab'adahu Allah. Peyğəmbər buyurur. Buyurur ki, kim Ramazan ayını qarşılasa Ramazan ayına daxil olsa, amma bağışlanmasa, Allah onu uzaqlaşdıracaq. Yəni burada məsələ risklidir. Bu ay bu qədər fürsətdir bağışlanmağa. Bağışlanmasa yerində qalmırsan. Bağışlanmadım da alınmadı, yox. Bağışlanmasan uzaqlaşacaqsan. Səni özündən uzaqlaşdıracaq. Bu belə bir məqamdır. Şans gəldi, dəyərləndirmədinsə, şansdan əvvəlki vəziyyətdə qalmayacaqsan, tənəzzül edəcəksən. Çünki neməti dəyərləndirmədin. Məsələn, üç dəstəni peyğəmbər istisna eləyib. Çox, çox nə hadisdir, bu hədisin könnəsi təzədirs olmaz. Yəni biz demişik çoxdan. Neçə il bundan qabaq demişik bu hədisi bir minbərə çıxa çıxa amin dedi peyğəmbər. Amin, amin, amin dedilər ya Resulullah, nəyə amin dediniz? Deyim mən dedim hamı bağışlanacaq. Cəbrayil nazil oldu, üç dəstəni istisna elədi. Dedi hamı bağışlanacaq, amma bağışlanmaq istəməyənlərdən başqa. Yəni kim ki bağışlanmaq istəmir, onlar bağışlanmayacaq. Dedi də amin. 2-ci O kəslər ki, valideynləri onlardan narazıdır, onlar bağışlanmayacaq. Validən narazıdsa mümkün deyil. Heç nə mümkün deyil. Heç nə. Bir mənalı şəkildə belədir. Validən sağlamlığında və yaxud dünyadan köçəndən sonra geridən adamdan razı olsun. Valideynini narazı salan adam bu ayda bağışlanmaz ürəyinin içinə girəsən, o narahatçılığı çıxardasan ürəyindən. Elə-belə yox. Ürəyindən çıxardasan ürəyində narahatlıq qalmasın səylə bal. Dünyadan köçübsə səbəblə yad eləyəsən. Və bir də dedi ki, kim mənim adı, sənin adı ilə eşitsə Cəbrayilə (s.ə.s) dedi salavat deməsə ucadan. O adamlar ucadanı yadımda deyil, bir də səf deyirəm, sənin adı eşitsə salavat deməsə Bəli, belədir. Salavat deməsi onlar e, bağışlanmasın. Deyib amin dedim. İstəyəsən ki bağışlanasan, bağışlanmasan uzaqlaşacaqsan buydu Allahdan. İnsanda tövbənin halı olmalıdır. İstighfarın sözü yox, dildə yox. Tövbə hissi olmalıdır. Mən məni dinləyən adamların hamısını çox sevirəm. Ona görə bu qiymətli hesab elədim sözləri bu günlərdə onlarla bölüşürəm. Mən hətta məni sevməyənləri də sevməyə çalışıram. Hətta indi mənə qulaq asıb sözümdən nöqsan axtaranlar var, ikisəra klip düzəlsinlər, onları da çox istəyirəm. Onları da sevirəm. Və mən ancaq sevgidən bu sözləri çalışıram, danışım. Həmişə də dua edirəm. Demirəm ki, burada dünyanı mən düzəldirəm. Bəzən adam var ki, işin o qədər qərq olur, elə bilər ki, elə da, budur da dünyanın mərkəzi budur. Mən o iddiyada deyiləm, amma hesab edirəm ki, bu sözlər başa düşülsə, çatdırılsa, yaşansa, çox böyük dəyişikliklər olar. Söz təsirsiz ötüşmür. Sözün təsiri çox olur insanlara. Söz çox mühümdür. Ona görə də Ramazan ayının ilk günündə istəyirəm ki birgə bu halı yaradaq özümüzdə. Bu hal bizi bəhrəmsiz artıracaq Ramazan ayında. Aylaq da bu ayda, sadəcə aylaq. Aylaq görək nə baş verir varlıq aləmində. Ramazan ayının bir quru görüntüsü var görüntüsündə uzaqdan baxsın, yaxınlaşmasın. Quru görünür. Bunu elə, bunu eləmə, bunu elə. Düz elə nədən danırsan? Nə haldan danırsan? Dil aç qal, sus qal, falan qal, falan. Qal. Uzaqdan baxan Ramazan ayını quru görə bilər. Sərt görə bilər. Amma təfəkkürlə görə bilərik ki, bu sərtliyin zahiri, sərtliyin arxasında ay Allah, nə qədər hərarət var. Sən demə bütün istiliklər zahiri quruluğun, sərtliyin arxasında gizlənirmiş. Bu solunan hərarət deyil. Burda gələn kimi baş qura dönən qurban olum demirlər. Gələn kimi deyə bunu elə, bunu eləmə, amma bunu elə, bunu eləmə. Bizsiz nə qədər sevgi ifadə edir. O başına dönüb qalan alından qurban olumdan çox. Hər tərəfi sevgi odur cədamatın da sənə qurban olum. Sevginin bir çox nə qədər dəyərli növləri, qatları var. Allah özü o qədər dərindir ki, sevgisi də öz adına layiqdir. Allah sevəndə belə eləyir. Bax, bunu eləmək olmaz, bunu eləmək lazımdır. Nə üçün? Niyəcün? Niyəcün bu tonda deyir? Niyəcün bu tonda deyir? Ona görə bu tonda deyir ki, sənin bu tonda söz eşitmə ehtiyacın var. Sənin içində bir divar var ki, o məna olur da sən xoşbəxt olasan. O divara nə ilənsə vurmaq lazımdır. Əmr bir baltadır, vurur o divarı yarır, bir külüngdür. Əmr külüngü ilə mən divarı yarılmasa insan xoşbəxt olmayacaq deyə Allah Ramazan ayında əmrlə qarşılayır bizi. Və əmr Allahın bizə ən böyük fədakarlığıdır, ən böyük sevgisidir. Mən sadə misal deyim. Məsələn vaxtım mə az qalır, danışıram, söz uzanır. Məsələn ata-ana, mehriban bir ata uşağına məhəbbətini rahat şəkildə necə ifadə edir? Üzündən öpməklə, başını sığallamaqla. Ən rahat məhəbbəti ifadə yoludur. Amma ata sevgidən əmr eləməyə başlayanda uşaq başa düşmür. Belə bir şey ki, onu istəmir o. Deyib buna eləmək olmaz. Batanın daha çox fədakarlığıdır. Çünki sığallayanda başa düşülür övlad tərəfindən. Sevgisi şəffafdır. Hünər budur ki, əmrin Eh, tannağın arxasında olan sevgini uşağa göstərsən, o uşaq başa düşmür. Amma əsl sevgi budur. Mehriban ata uşağına istəmir desin, gözün üstə qaşın var, amma o qədər onu sevir, məcbur olur onu əmr eləməyə. Əmri məcburiyyətlə eləyir. Allahın əmri təxminlə belə bir şeydir. Ona görə Allahın ən böyük rəhmət ayə bu ayədir. Bu eşqbazlıq ayədir. Eşqbazlıq necə yaranır bəndə ilə Allah arasında? bəndənin günahçarlıq hissi ilə yaranır. hissini halını yaratmaq lazımdır. Tövbə surəsi niyə tövbə surəsi adlanır? Maraqlıdır ki, tövbə surəsi bismillahsız başlayır. Niyə görə tövbə surəsi tövbə surəsi adlanır? Çünki tövbə surəsində bir tövbə ayəsi var. Tövbə ayəsi kimin haqqında? Düz nəfər haqqında üç nəfər Tebuk döyüşündən imtina edib, cemaət gedib müharibə, bunlar fərarlə edib. Sonra peyğəmbər səfərdən qayıdır, heç nə olmamış kimi elə bilə istənilib. Gəllər, "Ya Rasulullah, salamun alaykum" görürlər, cavab vermədi peyğəmbər. Salamun alaykum görürlər, cavab vermədi. Danışdırmır bular. Cemaət eşidir, peyğəmbər bunları danışdırmır, bunlar da danışdırmır. Ailələri eşidir, evdə dillər ki, ya Rasulullah həyat yoldaşları. Ola bizcə yeməyi qoyaq qabaqlarına, onlar danışdırılmayaq deyirlər. Ağ küsüb, onların üstə çevirib. Üstə çevirib dillə davam bu Mədinə bizim üçün heç nə də çıxır bizi. Heç kəs hamı üstə çevirib. Çağ şəhərdən çıxıllar, gəldilər. Üçü. Çıxıllar şəhərdən gəldilər, üçü qaldılar. Ağlırlar, tövbə filan, xeyir yoxdur diri zəng olur içərində. Deyir ki, elə ki Allahın ki peyğəmbəri bizdən üstəvirib, hamı bizdən üstəvirib. Gərək özümüz də özümüzdən üstəvərək bir yan, yan, bir-birimizdən. Biz üst bir-birimizə hal veririk, yan-yan yana ayaq burada. Gərək biz də bir-birimizdən üstəvərək ayrılırlar. Üçü də bir-birindən ayrılır. Tənha, tənha, tənha qalırlar. İstighfar, istighfar, istighfar. Nəhayət ki Allah deyici bağışlandız. Buranda da bunlardan danışır. Zahirən elə bilərsən ki, peyğəmbər qəddardı beyəm, üst çevirdi onlardan. Zahirən deyirsən ki, bu cemaət nə qəddar cemaət idi, xeyr. Peyğəmbər niyə görə üst çevirir? Peyğəmbər üst çevirir ki, tövbənin halı yaransın bunlardır. Üst çevirməyi də mərhəmətindən, rəhmətindəndir. Bir-bir günah eləmişdi, gəldi oturdu peyğəmbərin yanında. Günahın danışanda peyğəmbər dedi, "Dur, get yanımdan, odun məni də yandırır." Mən əvvəl-əvvəl təzə namaza gələndə bunu oxumuşdum. Lap təzə. Mən təəccüblüyəm ki, peyğəmbər niyə belə uşaq इndə cavan idin? Necə peyğəmbər belə olsun? Sonra başa düşdüm ki, O qalıb günahını etiraf elir amma tövbə halı onda yaranmıyib. Tövbə halı yaranmaq üçün peyğəmbər ona deyir ki, "Dur, get ki, o gedir sonra deyir ki, "İlah, rəhmət peyğəmbər də məndən üzü çevirdi. Mənnlik ğeyrük, səndən başqa kimim var." Bax bu səndən başqa kimim var halını onda yaratmaq üçün peyğəmbər onu yanından qovur. Deməli qovulması da sevgisindən idi. Çünki o hələ lazımi tövbə halına çatmayıb. Peyğəmbər onu onu özündən uzaqlaşdırır ki, hal onda yaransın. Deməli peyğəmbərin mərhəməti burada da bu şəkildə zuhur eləyir. Özünü belə göstərir. Ors səvacib edildi ki, bəlkə təqvallardan olasız. Yəni bitdişəsiz Allaha, Allah üçün yaşayasız, bəzənəsiz, kifeyliyəsiz.